Nuranı oppalara gətirdilər. Nuranı oppalara gətirdilər. Super. Gözlerim zil. Zil yoktu. Yoktu, mahta yoktu ziller. Devam. Ha Çingiz. Hoş gelmişsin güzel. Niye? Utanırsan yoksa heyecanlısan? Heyecanlı. Yoksa her ikisi de var. Her ikisi de var. Her ikisi de var. Her ikisi var. Adın, familyan, yaşın, nereden gelmişsin? Qafarova Nuran, 13 yaşım var. Şəki şəhərindən gəlmişəm. Şəki şəhərindən gəlmişəm. O gözlüyüm. Şirin. Hoş gelmişsin. Çok sağ olun. Bəmlərin çok yaxşıdır. Yani bəmlərin məni saxladı. Yerindəydi hər şey. Falsetlərin yerindəydi. Zili gözlürdüm öz səsindən. Yəni falset yox. Yəni səsindən zil bəlkə bir yerlərdə eləyərsən deyə gözlədim. Olmadı, amma olsun. İnşallah yəni dönməm səni məyus eləmədi. Zivə xanım, bir də üzündə göründə yazdım. Elə mən nə edirdim ki, deri başqaları. Elə mən Çingiz üçün gəlmişdim də bura. Bu üzündən oxu. Eləmi? Çingiz üçün gəlmişdim mi? Yox, sizin üçün. Kimin, kimin? Murad. Murad Arif. Murad. Sən bilsən nə qədər az uşaq bu sözü söyləyibdi burada, bu yarışmada. Mən yenə kövrədim, çəkilməliyəm qırada. Nə Murad, sən haqqında bilmiyəm artıq nə fikirəşim mən. Belə şey. Şəkidən gəlib sənə görə, yəni Bakıdan gəlsəydi, okey. Mən Şəkini o qədər çox sevirəm. O qədər sevirəm. Artıq gecdi sevmək üçün, Murad. Gecdi artıq sevmək üçün. Təbrik edirəm sənə, nə yaxşı, sən bizimləsən, sən uşaqlarla ayəsindəsən. Xoş gəlmişsən. Gəl birinci məni qutdan sən qucaqlamalıyım. Yəni, mənim adımı çəkdi, düzdü. Üzürdü say, üzürdü say. Sonra da gözlədim, düzdü, mahnıda da imkanlar çoxdur, amma sən yaxşı komandasansan, onu da bil. Sən bir də qucaqlayayım, bir də qucaqlayayım sənə, ola bir də qucaqlayayım. Ay Allah, ay Allah. Yolun açıq olsun, təşəkkürlər. Vüqar müəllim, gördünüz də aranjuman. Mən güman edirəm ki, biz Vüqar müəllimlə bir yerdə gözəl qızımıza çox kömək eləyə bilərik. Çünki Vüqar Camalzadə Azərbaycanın ən gözəl bəstəkarlarından biridir. Bravo, Vüqar! Mən özüm də hər zaman öz nəğmələrimdə o Vüqar Camalzadə dəstəyini hiss etmək istəmişəm. Və elə gəlir ki, bərabər Azərbaycan Səs Uşaqlar yarışmasında biz bir yerdə nəsə edə bilərik. Mən sənə verə bilməyəcəm iştirakçını, amma yarışmadan sonra istəsən götürərsən. Nuran! Ev ki, Murad Arif dönmədi. Neysə. Nə xoşuma gəldi böyük səhnədə, ən çox bax nəyi bəyəndin, işıqların altında dayanmışdın. Hər şeyi bəyəndim. Hər şeyi bəyəndin. Deməli, sən tam hazırsan ki, gedib yeni bir mahnı yazasan. Dönən, hansı mahnı yazmışsan? Burun bağlı.
Rainbow yazmışsan dünən. Artıq ikinci Mustafa əlimə bir yerdə super bir mahnı gözləyir. Hamımız gözləyir, oldu? Qarşı durma mərhələsində görüşərik Nuran. Sağ olun, sağ olun.